Ha, keçən dərsdə nəyi görmüşdük? Hasildən cəmə keçid düsturların indi cəmdən hasilə keçməyi öyrənirdik. Deməli, kosinusu öyrəndik. Dedik ki, kosinus x üstə gəlinsin, kosinus y bərabərdir. 2 kosinus x plus y bölünsün 2. Bəli, kosinus x plus y bölünsün 2, vurulsun kosinus x minus y bölü 2. X minus y bölü 2. Bəli, bu şəkildə. Deməli, indi uşaqlar, sinus x plus sinus y nədir? Buna baxacaq, sinus x plus sinus y. Bunun üçün əvvəla bu düstura, bayaq öyrəndiyimiz düstura baxaq. Düsturda nə tərir uşaqlar? Deyirdik ki, sinus alfa vurulsun kosinus beta bərabərdir 2-də 1. Sinus alfa plus beta plus sinus alfa minus beta. Bayaq elədiyimizin eynisini eləyək uşaqlar. Nə eləyək? Alfa plus betaya x deyək. Alfa minus beta'ya y deyək. Bu zaman alfanın özü bərabər olacaq x plus y bölü 2'ye. Beta'nın özü isə bərabər olacaq x minus y bölü 2'ye. Dolayısıyla bizim düsturumuz bu şəklə düşəcək. Sinus x üstə gəlinsin kosinus x bərabərdir 2 vurulsun. Sinus x plus y bölü 2 vurulsun. Kosinus x minus y böl 2 şəklində düşəcəkdir. Aydındır. Yaxşı. Bu axıda nə kosinus x deyil, bu sinus x deyil. Baxın, bu sinus y-dir. Bu tam səhv yazmışam. Bir nəfər demir ki, burada yanlış var. Görmürsən, burada sinus y-dir. Bəli. Bu ikisi bu şəkildə. Geriyə qaldı bir dənə sinus x və kosinus y. Yəni, sinus x plus kosinus y. O zaten elə bir şey yoxdu da. Bəli, bunlara fərqi qaldı. Bunlara fərqi. Toplamları elədik. İndi fərqləri göstərə bilərik, fərqlər necə olacaq. Əvvəla bunlara aid bir neçə sual eləyək, sonra gəlin. Bunları göstərək. Yaxşı. Elə üçüncü, dördüncü suallara baxaq. Elə üçüncü sual eləyək. Bəli. Görürsünüz, məxrəcdə kosinus x plus kosinus 5x var. Kosinus x plus kosinus 5x bərabərdir. Xatırlayaq, nə idi kosinus a deyək də, x var deyək. A üstə gəlinsin kosinus b. Olacaq 2 kosinus a üstə gəlinsin b. Kosinus a çıx b bölü 2. Yəni, çox rahatdır da bu. Bunda bu olacaq 2 kosinus əvvəl x plus 5x nə edir? 6x bölü 2, 3x və x minus 5x nə edir? Mənfi 4x bölü 2. Kosinus mənfi 2x. Kosinus da zaten cüt funksiyonlara göre mənfini udacaq. Onda surətdə nədir? Kos 2x vurulsun. Kosinus 10x. Məxrəcdə nədir uşaqlar? Kosinus 2-si də var. 2 kosinus 3x vurulsun. Kosinus 2x. Kosinus a bunlar getdi. Geriyə qaldı ki, kosinus 10x bölünsün. 2 kosinus 3x. Bizə verilib ki, x bərabərdir pi böl 13. Hər tərəfi 13-ə vursam uşaqlar, 13x bərabərdir pi-yə. Deməli uşaqlar, bax 10x ilə 3x-in toplamı da nədir? Pi-dir, düzdür mü? 10x ilə 3x-in toplamı pi-dir. Bu isə onu göstərir ki, bunun kosinusu, bunun kosinusunun nə idi? Əksidir. Kosinus 10x bərabərdir mənfi kosinus nəyə? 3x-ə. Buradan bunlar getdi, geriyə mənfi 2-də 1. Aydın da. Ha, problem yoxdur. Yaxşı.
Tamam. Buradan 14-cü suala baxaq. Aha, deməli məxrəci əvvəlcə eləyək, ya bu çıxağıdır. Olsun. Elə çıxağını da öyrənək. Gəlin çıxağına baxaq uşaqlar. Deməli, öyrəndik ki, sinus x vurulsun sinus y nəyə bərabər idi? 2-də 1 mötərizədə kosinus x çıx y çıxılsın kosinus x üstə gəl y olur. Aha. O zaman mən gərək alfa beta deyərdim. Nəysə, mən buna alfa desəm uşaqlar, buna da beta desəm, bunda x nə olacaqdı? Alfa plus beta bölü 2. Y nə olacaq? Alfa minus beta bölü 2. Yerinə yazsam uşaqlar nə alacağım? Alacağım ki, kosinus alfa çıxılsın kosinus beta bərabərdir 2 sinus 2 sinus alfa plus beta bölü 2 vurulsun sinus alfa minus beta bölü 2 olacaqdır. Bəli. Tamam. O zaman bizə verilib nə uşaqlar? Verilib ki, kosinus 3x çıxılsın kosinus x. Bu olacaq. Yəni alfanın yerində 3x durur, betanın yerində x olacaq. 2 vurulsun. Sinus, əvvəl toplayıb 2'ye böləcəyik. 3x plus x böl 2. Vurulsun, sonra da çıxıb 2'ye böləcəyik. Sinus 3x minus x böl 2. Yəni eləyəcək uşaqlar 2 sinus 2x. Vurulsun, sinus x. Bu bizim məxrəcimiz. Bu arada düsturumuz da buradadır. Bu da öyrənilməlidir. Bu bizim məxrəcimiz. İndi gedək surətə. Xatırlayaq uşaqlar, sinus alfa üstə gəlinsin sinus beta nətər idi? 2 sinus x alfa plus beta bölü 2. Bəli, 2 sinus alfa plus beta bölü 2 vurulsun kosinus alfa minus beta bölü 2. Deməli uşaqlar, bu şeylər üçün belə bir şey yadda saxlaya bilərsiniz. Tat. Tat nədir? Toplamlar aynı başlar kosinusla bitər. Dikkat eləyin. Sinus alfa plus sinus beta sinusundan başlayır. Nə ilə bitir? Kosinusundan bitir. Başa düşdü? Hətta gəlin kosinusa da baxaq. Kosinus alfa üstə gəlinsin kosinus beta toplamda axı aynı başlayacaq. Yəni nə ilə başlayacaq? Kosinusundan başlayacaq və nə ilə bitəcək? Kosinusundan bitəcək. Başa düşdü? Hə? Toplamlar eyni başlar. Yəni sinus plus sinus, sinusundan başlar, kosinusundan bitəcək. Kosinus plus kosinus, kosinusundan başlayacaq, kosinusundan bitəcək. Çünki toplamlar aynı başlar, kosinusla bitər. Tac. Yadda qalar bu. Aha. Fərq üçün FFS. Fərqlər, fərqli başlar, sinusundan bitər. Bax, kosinus alfa çıxılsın, kosinus beta fərqdir. Fərqli başlayır. Kosinus olduğu halda sinusundan başlayır və nə ilə bitir? Sinusundan bitir. Aydın da. İndi geriyə bircə dənə düsturumuz qaldı. Bir də sualı qutaraq uşaqlar qayıdıram. Hə, indi sinus 3x plus sinus 2x nətər bitəcək? Sinus 3x plus sinus x. Olacaq 2 vurulsun sinus toplamların bölü 2 2x. Vurulsun kosinus fərq bölü 2 x. İndi yazanda uşaqlar, baxın da bir dənə yazmıram. Mahımız ağıllı adamsın. Bu bizim surətimizdir. Bu bizim nəyimizdir? Məxrəcimizdir. E nə olacaq? 2 sinus x-lər ixtisar. Geriyə qaldı cos x bölü sin x, o da tangens x-i verəcək. Bəli, davam edirəm. Nəyi göstərmək istəyirəm sizə? Sinus x çıx sinus y nətər olacaqdır? Onu göstərmək istəyirəm. Deməli, bilirik ki, sinus alfa vurulsun kosinus beta bərabərdir 2-də 1 sinus alfa plus beta plus sinus alfa bir dəqiqə. Minus olacaq. Düzdür. Minus olacaq. Minus, burada problem yoxdur. Amma biz bunu yazmayacaq da. Bizə minusu lazım olduğuna görə biz bunu belə yazacaq. Hətta ən başdan alaq. Eyni olduğuna görə bunu əvvəllər yazmamışdım. Baxın. Aha. Sinus alfa plus beta. Nəyə bərabərdir uşaqlar? Sinus alfa kosinus beta, üstə gəlinsin kosinus alfa, sinus beta. Və sinus
alfa minus beta. O neye beraberdir? Sinüs alfa. Kosinüs beta çıxılsın. Kosinüs alfa sinüs beta. Bunlar uşaqlar mən alt alta çıxsam bunları. Nə alaram? Alaram ki sinüs alfa plus beta minus sinüs alfa minus beta bərabərdir. Alt alta çıxanda bu bunu götürəcək. Bundan da 2 dənə olacaq. Bərabərdir 2 kosinüs alfa sinüs beta. Yəni dolayısıyla uşaqlar kosinüs alfa vurulsun sinüs beta bərabərdir. Ya da belə deyim. Aha. İndi burada biz ənənəvi olaraq buna nə deyirdik? X. Buna nə deyirdik? Y. Əgər alfa plus beta x, alfa minus beta y-dirsə, onda alfa nəyə bərabər idi? X plus y bölü 2. Beta nəyə bərabər idi? X minus y bölü 2. Verilən əvəzləmələr aparsam nə alıram? Alıram ki, sinus x çıx sinus y bərabərdir 2. Sinus x plus y bölü 2 vurulsun. Sinus x minus y bölü 2. Dolayısıyla dilden tərk edilmişdi yolu FFS farklar. Uşaqlar səhv yazıram ve düzeldim da. Nə olar biraz dikkatli olun da. Ben biraz bu kosinusdur. De bak bu kosinusdur burada kosinus. Hə. Fərqlər fərqli başlayar sinusdan bitər. Bak sinus x çıx sinus y. Fərqli başladı. Kosinusundan başladı. Ama nə ilə bitdi uşaqlar? Sinusuna bitti. O zaman bütün bu dediklerimizi təzədən bir də yazsa o düsturları hamısını şey deyim. Neydi uşaqlar? Touch ve FES. FFS. Deməli toplamlar aynı başlar kosinusla biter. O zaman bu qabağımıza çıxsa kosinus alfa üstə gəlinsin kosinus beta bərabərdir. 2 eyni başlayacaq. Kosinus alfa plus beta bölü 2 ve kosinusla bitəcək. Kosinus alfa minus beta bölü 2. Sinus alfa üstə gəl sinus beta ne edəcəkdir? Sinusla başlayacaq. 2 sinus alfa plus beta bölü 2 nə ilə bitəcək? Kosinusla bitəcək. Kosinus alfa minus beta bölü 2. Kosinus alfa minus kosinus beta hər qol olduğuna görə fərqli başlayacaq. Sinusla başlayacaq. Olacaq sinus alfa plus beta bölü 2 və nə ilə bitəcək? Sinusla da bitəcək. Olacaq sinus alfa minus beta bölü 2. Sonra kosinus sinus alfa minus sinus beta sinus alfa minus sinus beta yenə 2 fərq olduğuna görə fərqli başlayacaq. Kosinusla başlayacaq. Kosinus alfa plus beta bölü 2 vurulsun. Sinusla bitəcək. Sinus alfa minus beta bölü 2. Aydın uşaqlar, bu 2 dənə şeylə nə deyirlər buna? Qısa yoluna rahatlığına bu 4 dənə düstur əzbərlənə bilər. Başa düşdük bu yolları. Bəli. Çox rahatlar bu şəkildə. Bu şəkildə əzbərləyərik. Hə, tamam. İndi geri qayda uşaqlar sual həllinə. Və buradan bu 13-cü sualı həll eləməyə çalışaq. Görək 13-cü sual bizə nə deyil? Bəli. Kosinus 15x plus kosinus 10x plus kosinus 5x. Burada isə sinus 15x sinus 10x plus sinus 5x. Bəli, interesan bir şeydir. Əvvəla gəlin bu toplama baxaq. Kosinus 5x üstə gəlinsin. Kosinus 15x nə eləyər? Nə demişdi uşaqlar? Toplamlar aynı başlayar. Nə ilə bitər? Kosinus. O zaman nə olacaq? 2 kosinus. Bunları toplayıb böləcək 2-yə. 5x plus 15x bölü 2 10x. Və kosinusla bitəcək. Çıxıb böləcək 2-yə. 5x çıxılsın. 15x mənfi 10x. Çıxıb mənfi 1. Kosinus da zaten cüt funksiya olduğuna görə elə 5x. Bu bizim bu ikisinin toplamı. 2 kosinus 10x vurulsun. Kosinus 5x. İndi aşağıya baxaq. Yəni sinus 5x-inə sinus nəyə? Sinus 15x-inə sinus 5x-ə baxaq. Bu da bərabərdir. Yenə toplamlar nə edəcək? Eyni başlayacaq. Yəni sinusla başlayacaq. Sinus 10x və kosinusla bitəcək. Kosinus yenə 5x. Aha. Çox gözəl. İndi yerinə yazsam uşaqlar, surətdə alıram ki, kosinus 10x üstə gəlinsin 2 kosinus 10x vur kosinus 5x. Məxrəsdən alıram. Məxrəsdə isə alıram ki, bu ikisinin toplamı yazmışdım da. Sinus 10x
Üstə gəlinsin. 2 sinus, bəh, bəh, bəh. 10x, kosinus 5x. İndi uşaqlar, mən yuxarıdan kosinus 10x'i mötərizə xaricinə çıxarsam, içəridə qalacaqdır 1 plus 2 kosinus 5x. Aşağıdan da sinus 10x'i mötərizə xaricinə çıxarsam, qalacaqdır 1 plus 2 kosinus 5x. Hər tərəfdən 1 plus 2 kosinus 5x'də ixtisar eləsəm, nəticə kosinus 10x bölünsün sinus 5x. O da bizə nə verəcək uşaqlar? Kotangens 5x'i verəcək. Bağışlayın, 10x'i. Deməli, buradan məlum olur ki, hətta belə bir şey deyə bilərəm, necə deyim, düstur da çıxara bilərəm özümdən ki, məsələn, sinus alfa plus sinus 2 alfa plus sinus 3 alfa bölünsün. Nə uşaqlar? Kosinus alfa üstə gəlinsin, kosinus 2 alfa üstə gəlinsin, kosinus 3 alfa. Təxmin eləyin, nəyə bərabərdir? Kotangens 2 alfa. Tangens 2 alfa ya. Burada tərsi nə idi? Sinus. Və burada sinusla başlamışam. Tangens 2 alfa. Aydındır? Bəli. İndi bunun doğruluğunu başqa yollarla da göstərmək olar. Gəlin bu distorun doğruluğunu göstərək. Sinus alfa qalsın. Sinus alfa üstə gəl. Sinus 2 alfanın yerinə yazaram. 2 sinus alfa kosinus alfa. Sinus 3 alfanı, sinus 3 alfanı hələ açmamışam da. Bayaq yadızlarsa kosinus 3 alfanı açmışdı. Kosinus 3 alfa nəyə bərabərdir? Kimin yanında qaldı? 4 kosinus kubu x minus 3 kosinus x. 4 kosinus kubu x, bəli, minus 3 kosinus x. Sən zəhərsən, Humay. Zəhir gibi beynin var, Allah olsun sənə. Bəli, bu şəkildə. İndi gəlin sinus 3x-i də açaq və sualı həll edeyim. Sinus 3x-i necə aça bilərəm uşaqlar? Təbii ki, 2x plus x kimi açaram, düzdür mü? Bu da eləyər sinus 2x vurulsun kosinus x. Üstə gəlinsin, kosinus 2x vurulsun sinus x. Təzədən sinus 2x'in yerinə 2 sinus x, kosinus x qoysam, kosinus 2x'in yerinə isə kosinus kvadratı x çıxılsın, sinus kvadratı x qoysam və mötərizəni vurub atsam, buradan alıram ki, 2 kosinus kvadratı x vur sinus x, üstə gəlinsin, kosinus kvadratı x vur sinus x, çıxılsın sinus kubu x. Bax, görürsünüz, kosinus kvadrat x vur sinus x'dən 2 dənə. Bir burada var, bir də burada var. Onda olur, 3 vurulsun kosinus kvadrat x vur sinus x, çıxılsın sinus kubu x. Gətirib kosinus kvadrat x'in yerinə isə yazıram ki, 1 çıxılsın sinus kvadratı x vur sinus x, çıx sinus kubu x. Bu da eləyəcəkdir. 3 çıxılsın, 3 sinus kubu, yox, 3 sinus x çıxılsın, 3 sinus kubu x çıxılsın, sinus kubu x. Dolayısıyla bu eləyəcək 3 sinus x çıxılsın, 4 sinus kubu x. Bəli. Onda mən sinus 3x'in də açılışını aldım. Belə ki, 3 sinus x çıxılsın, 4 sinus kubu x. Biraz da nəyə oxşadı bu uşaqlar? Kosinus 3x'ə oxşadı. Gətirib verilənləri bu bərabərlikdə yerinə yazsam, burada belə gedək. Görək hələ eyni cavaba çatdırıb. Yerinə yazsa uşaqlar, bu heç. Nə alacaq onda buradan? Alacaq ki, sinus x, sinus alfa daha doğrusu, plus 2 sinus alfa kosinus alfa, plus 3 sinus alfa minus 4 sinus kubu alfa bölünsün. Bölünsün. Kosinus alfa üstə gəlinsin. Kosinus kvadrat alfa minus sinus kvadrat alfa üstə gəlinsin. 4 kosinus kubu alfa çıxılsın 3 kosinus alfa. Bəli. Bəli, yuxarıdan uşaqlar sinus alfanı mötərizə xaricinə çıxarsam, alıram ki, 1 plus 2 kosinus alfa üstə gəlinsin 3, yəni elə burada 4 var,
çıxılsın 4 sinus kvadratı alfa. Aşağıdan da bu kosinus kvadratı alfa çıx sinus kvadratı alfanın yerinə bunu yox, kosinus 2 alfanın digər düsturun yazar. Ancaq kosinus olsun. Nə yazar? 2 kosinus kvadratı alfa minus 1. Bəli, üstə gəl. 2 kosinus kvadratı alfa minus 1 yazar. Buradan da yenə kosinus alfanı böyle hesab arzından çıxaramayacaq axı. Əgər elə yazsa. Yox uşaqlar, bunu belə eləmək məntiqsiz oldu. Gərək eləməzdi heç. Elə ən yaxşısı bayaq getdiyimiz yoluydu. Yəni sinus 2 alfandan sinus 3 alfanı toplayıb oradan şeyə çıxartmaq. Bəli, gəlmədi. Nəysə, ən azından sinus 3x-i bir də çıxartmış oldum. Da. Haqqızal eləyə vaxt getdi. Heç nə olmaz. Oradan gəlmədi. Bəlkə də biraz daha uğraşsaq gələr də, amma ehtiyac yoxdur ki. Hə, nəysə, o sualı elədik. Keçək indi. İndi məsələn, sual 4-ü şey deyin görüm, şifayı deyin görüm, nədir zavallı? Tangens 2x. Başqa fikir olan var? Tangens 2x. Hə, tangens 2x. Nə, kotangens yox, sinus bölü kosinus da. Tangens 2x. Sual... Tangens 2x. Hə, da sən düz demişsin. Sual 16'nın cavabı nədir? Kök 3 bölü. Yox da, orada o qədər də yox. Buna alfa desək, bu, burada bir dənə nə edəcəyik? Balaca bir dəyişiklik eləməliyik də burada. Yaxşı, bu 15-16'ını götürək. Burada nə tər bir dəyişiklik eləməliyik? Kosinuslarla göstərsək, bu kosinus 40, yox, bu ona uyğun deyil da, başqa yolumuz yox. Sinus 10 plus sinus 50-ni tapacaq. Sinus 10 plus sinus 50, nə eləyəcəkdir? Toplamlar nə eləyər? Eyni başlayar. Olacaq sinus 10 plus 50 bölü 2. 30 vurulsun, kosinus 10 minus 50 bölü 2. 20, mənfi kosinus zaten udacaq. Bəli. Sonra kosinus 10 plus kosinus 50'ye baxaq. Ha, nə olacaq? 2 toplamları eyni başlayacaq. Kosinus 30, kosinusdan da bitəcək. Kosinus 20. Yuxarıdan sinus 30'u çıxarsan mötəzə xaricinə geriyə qalacaqdır. Yəni bu ifadədən sinus 30 çıxarsan. 2 kosinus 20 plus 1. Aşağıdan da kosinus 30'u çıxarsan geriyə yenə qalacaqdır. 2 kosinus 20 plus 1. Bunlar getdi. Geriyə qaldı tangens 30. O da nə edir uşaqlar? Köçüdür. Yaxşı. Yuxarıdakı suala baxaq uşaqlar. Sinus 8, sinus 58, sinus 74, kosinus 8. Tamam. Əvvəl o bu sinus 8, kosinus 8 diqqətimi çəkdi. Onları yan-yana yazım. Olsun sinus 8 vur. Sinus 16 bölü 2. 8 vur, aysa o. Sonra sinus 74'ü də çevirim kosinusa. Sinus 74'ü yerinə yazacağım uşaqlar. Kosinus neçə? 16. 16. Sinus 58'i də çevirim kosinusa. Onu da yerinə yazacağım. Kosinus neçə? 32. İndi uşaqlar, sinus 8 vur, kosinus 8 mənə nəyi verər? 2-də 1 sinus neçə? 16. 16. Sonra vurulsun, devam edirəm buradan. Kosinus 16 vurulsun, kosinus 32. Və sinus 16, kosinus 16 bizə sinus 32 bölü 2 verir. Aysa, yəni 2-də 1 sinus 32. Yəni 2-də 1 vurulsun, 2-də 1. Yekun nəticədə bir dənə də 2-də 1 vurulsun, sinus 64. Aysa, indi sinus 32 vur, kosinus 32 bizə nəyi verər? Sinus neçə nə? 64-ü. Bir dənə də 2-də 1, bəli. Onda olacaq sinus 64 böl 8. Sinus 64 nə deməkdir uşaqlar? Kosinus 26. Kosinus 26 böl 8. Kosinus 26-nı da bizə x kimi verir. Cavab nədir onda? X böl 8. Möhtəşəm sual. Görürsünüz uşaqlar. Bəli, 23 eləyək. Yaxşı.
Sinus 70 ilə gəlin sinus 20-ni nətər qruplaşdırın bir dəqiqə. Hə, 70-dən 40-dan 20-ni. Nətəri? 70-dən 50, 40-dan 20 olar. 70-dən 50 olar ya, amma ikisi də 90 idi, ona görə mənim diqqətimi çəkdi. Sinus 70 plus sinus 20. Gəlin baxaq. Sinus 70 plus sinus 20. Nə eləyəcək? 2 vurulsun sinus 45, üstə gəlinsin kosinus 45 niyə? Vurulsun. Ha, 2 vurulsun, toplamlar eyni başlayar. Ayrı sinus. Sinus 45 vurulsun. Kosinus 20. Ay sağ ol. Toplamlar eyni başlayar, kosinusla biter. Kosinus 20 yoxsa 25? 25. 25. Bəli. İndi sinus 50, kosinus sinus 40-a baxaq. Sinus 50, sinus 40. Nə eləyəcək? Toplamlar eyni başlayacaq. Nə olacaq? Sinus 45, kosinus 5. İndi bu ikisində ortak qrup nədir? Sinus 45. Yəni kök 2 bölü 2. 2 ilə necə? Kök 2. Kök 2-ni möhtərizə xaricinə çıxarsaq, surətdə nə qalacaq? Kosinus 5. Kosinus 5. Üstə gəlsin kosinus 25. Tamam, bu yadımızda qalsın. İndi keçək məxrəcə. Kosinus 70-dən kosinus 20-ni topluyor. Kosinus 70, kosinus 20. Nəyə bərabərdir? Toplamlar eyni başlayar. Vurulsun kosinus 2 kosinus 45 vurulsun. Kosinusdan da bitər. Kosinus 25. Bəli. Sonra kosinus 50 ilə kosinus 40 toplamı nə eləyəcək? 2 kosinus 45 vurulsun. Kosinus 5. 5. Yəni kosinus 45 nədir uşaqlar? Kök 2 bölü 2. İkilər buradan getdi. Qaldı kök 2 kosinus 25, üstə gəl kök 2 kosinus 5. Nəyini çıxararam mötərizə xaricinə? Kök 2-ni. Yəni, yuxarıdakı ifadənin eynisini alaram. Cavab, nur top kimi bir dənə 1. Aydındır? Bəli. Yaxşı. 22-ci suala baxaq. Sinus 2x çıxılsın sinus 4x. Sinus 2x çıxılsın sinus 4x. Fərqlər nə edirdi? Fərqli başlayırdı. 2 kosinus. 2 kosinus 2x çıx 4x. Mənfi 2x. Böl 2. Mənfi x. Amma kosinus mənfin unutduğuna görə elə kosinus x. Və nə ilə bitirdi? Sinusla bitirdi. Sinus toplamının yarısı. Orada toplamırdı. Ha? Kosinus da 2x plus 4x bölüb 2-yə bölmürdü. Aa, düz deyirəm. Əlbəttə ki, bəs. Toplamın bölürdü, ya. 2x plus 4x bölüb 3x sinus mənfi x. Doğru mu? O da nə edir uşaqlar? Mənfi gələr qabağa, sinus mənfi ötürə. Mənfi kosinus 3x sinus x. Bu belə qalsın. Keçək aşağıya. Kosinus 4x çıx, kosinus 2x. Necə olacaq? Fərqli başlayacaq. Yəni, nə ilə başlayacaq? Sinusla başlayacaq. Və sinusdan bitəcək. Sinus, yenə mənfi x. Bəli. Yəni, uşaqlar, mənfi 2, sinus 3x, sinus x. İndi, uşaqlar, bu bizim surətimizdir. Bu bizim nəyimizdir? Məxrəcimiz. Sinus x-lər ixtisar gedə. Mənfi 2-lər ixtisar gedə. Geriyə qalar kosinus 3x böl sinus 3x. Yəni uşaqlar, tangens 3x. Kotangens. Kotangens 3x. Bizə də 12x-in pi olduğu verilib. 3x-i almaq üçün hər tərəfi 4-ə bölməliyəm da. Onda 3x bərabərdir pi böl 4. Onda kotangens pi böl 4. O da 1. Aydındır. Bəli. Çox gözəl. Yaxşı. Bunların hamısı oxşar olaraq davam edir uşaqlar. Tamam. Bir dənə burada şey təkrar olsun deyə 5-ə və 6-ya da baxaq.
Yaxşı. Sinus 2x, kosinus 2x. Ortak məxrəci gətirməliyəm. Bunda birincinin sürət və məxrəci nəyə vurmalıyam? Kosinus 2x-ə. İkincinin sürət və məxrəci nəyə vurmalıyam? Sinus 2x-ə. Düzdür mü? O da mənim məxrəcimdə olacaqdır. Məxrəc, ortak məxrəc. Sinus 2x vur. Kosinus 2x. Sürətdə də yazdığım ifadə. İndi bu ifadə nəyin açılışıdır? Sinus 6x plus 2. Yəni sinus 8x. Doğru mu? Bölünsün. Aşağıdakı ifadənin yerinə nə yaza bilərəm? Sinus 2x, kosinus 2x. Sinus 4x bölü 2. Bəli. Sinus 4x bölü 2. Bu da olar 2 sinus 8x bölü 4x. Doğru mu? Sinus 4x. Və sinus 8x'in yerinə mən nə yaza bilərəm? 2 sinus 4x, kosinus 4x. Aferin. 2 sinus 4x, kosinus 4x. Bizim bir dənə də ikimiz olduğuna görə belə olacaq. Buradan sinus 4x ile sizlere ömür. Cavab 4 kosinus 4x. Sıradakına baxa. Uşaqlar sinus pi bölü 32, kosinus pi bölü 32. Bunun yerine ne yazaram? Sinus pi bölü 16 bölü 2. 2 ile 1 sinus pi bölü 32'nin 2 misli. Pi bölü 16. Bölü 2. Sonra vurulsun deyir kosinus pi bölü 16. Vurulsun kosinus pi bölü 8. Vurulsun kosinus pi bölü 4. Neyse, devam edeyim. Bunun yerine ne yazarım uşaqlar? Sinus pi bölü 16, kosinus pi bölü 16'ın yerine? Pi bölü 8. Bəli, 2 de 1. Pi bölü 8. Kosinus pi, ne? Sinus pi bölü 8. Düzdür mü? Vurulsun bir de nəticədə ne var uşaqlar? Kosinus pi bölü 8. Vurulsun kosinus pi bölü 4. Bunun yerine ne yazarım uşaqlar? Sinus pi bölü 8, kosinus pi bölü 8. Sinus pi bölü 4 bölü 2. Sinus pi bölü 4. Bəli. 2 de 1 sinus pi bölü 4. Əzizim. Vurulsun kosinus pi bölü 4. Bundan sonrasını hesaplaya da bilərsiniz. Ama yine de. Sinus pi bölü 4. Yine sinus pi bölü 2 bölü 2 olar. Bəli. 2 de 1 sinus pi bölü 2. Bunda nəticə 2 de 1, 32 vur. 2 de 1 vur. 2 de 1 vur. 2 de 1 vur. 2 de 1 vur. Sinus pi bölü 2. Sinus pi bölü 2 de zaten 1'dir. Bence. Cevap neydi onda uşaqlar? 4 de. Yox, 2'dir. 16 vurur, 2 kalır. Aydın da. Bəli. Yaxşı, bu 12-ci suala da bir dənə baxa. Bax, qalsa 11-ə də baxa. Yaxşı. Deyir ki, kotangens 5x çıx, y vurulsun, kotangens x çıx 5y. Bəli. Gəl bunları toplayaq görək nə edir? 5x çıx, y vurulsun, üstə gəlinsin, x çıx 5y. Nə edir uşaqlar? 6x çıx 6y. Enteresan. Fərqinə baxaq. 5x çıx y çıxılsın, x çıx 5y. 4, nə eləyir? 4y, 16 səhv eləmirəmsə. Necə? Səhv eləmirəmsə 4x üstə gəl 4y. Bəli, 4x üstə gəl 4y olur. Və 22 onda 5 verdiyinə görə bu ifadə nə edir uşaqlar? Pi bölü neçə? 90. 2. Yox, 90 dərəcə. Pi bölü 2. Çox gözəl. O zaman mən nətər bir məntiq işlədim? Mən belə bir iş eləyim da. Deyim ki, kotangens 5x çıx y vurulsun. Kotangens 5y çıx x. Amma? Qabaqda mənfi olsun. Qabaqda bir dənə mənfi. Çünki bunu elə bir əks işarə ilə yazdım deyə iki dəfə mənfi. Bir dənə mənfi. Bəli. İndi görürsünüz ki, bu iki ifadənin toplamı nə edir uşaqlar? Alfa ilə betanın cəmi 90 dərəcə. 90. Dolayısıyla bunun birinin tangensi, o birinin nə edir? Kotangensi. O zaman mən mənfi kotangens 5x çıx y vurulsun. Kotangens 5y çıx x'in yerinə yaza bilərəm nə? Tangens 5x çıx y. Həbiş. Dolayısıyla cavab nə edir uşaqlar? Mənfi 1. Başa düşdük? Bəli. Ha, canan var sual. Çox gözəl. Sıradakına baxıram. Bu dəfə hasildən cəmə keçmək lazım gələcək hər halda. Sinus 10 vurulsun kosinus 20. Nə
Nəyə bərabər idi? 2-də 1 sinus alfa plus beta, yəni neçə? 30. Üstə gələnsin sinus alfa minus beta, yəni 10 çıx 20, mənfi 10. O da bunu çıxaq eləyəcək. Çıxaq sinus 10. O birinə baxıram. Sinus 80. Vurulsun kosinus 70. Bu da bərabərdir 2-də 1. Sinus 150. Üstə gəlinsin. Üstə gəlinsin. Sinus 10. Ha, elə mi olur? Aha. İndi bunları toplamalıyam. Toplayanda 2-də 1 yenə ortak qrupdur. 2-də 1. Sinus 30 plus sinus 150. Bu bunu aparacaq da toplayanda. Sinus 30 plus sinus 150. Sinus 30 plus sinus 150. Sinus 150 ile sinus nedir? 30'dur. O zaman olacak 2'de 1 vur 2'de 1 plus 2'de 1. Bu da eləyəcək 2'de 1. Aydındır uşaqlar. Yaxşı. Bu kadar. Görüşərik. Saat neçədə? 3'de. Tamam. Sağ olun. Sağ olun.